Əziz dostlar, deməli bura Şuşalılar su xəttinin mühafizə ərazisidir. Bu gördüyünüz də Şuşalılar su xəttidir. Oradan düz Bakıya içməli su təminatı gedir. Gördüyünüz kimi Şuşalılar suyunun mühafizə zolağı, eyni zamanda da Qusar çay, Bastan çayı onun üstündə olan meşə ərazisidir. Şuşalılar suyun və meşə ərazisinin mühafizə zolağı görünə gündədir. Buyurun dostlar. İfonet iyindən dayanmaq mümkün deyil. Yəni bunu izah etmək heç cürə mümkün deyil. Doğrudan da bu acı bir faciədir cəmaat üçün, ekologiya üçün. Xəstəliklərin yayılmasının başlıca səbəbi bu zibilxanalardır. Deməli, burada bir qəribə şeylə rastlaşdım. Məsul şəxslər əvvəl təmizləyib o plakatı vurmaq əvəzinə götürüb birbaşa plakatı vurublar ki, ağaclara bura zibil atmayın. Bəlkə də cəmaat tərəfindən vurulub o plakatlar. Dəyi deyə bilmərəm, bax, beton qırıntıları, şifir, tulkalar, cürbəcür plastik tullantılar. Olmayan cür tullantı növü yoxdur. Hətta aldığım məlumata görə yaxın zamanlarda odda vurublar və yaxud da axır nədənsə alışıb və gördüyünüz kimi ağaclar da yanıb. Fevqalda hallar gəlib buranı yanğını söndürüblər. Baxın dostlar, bunların təmizləmiş yolu ancaq od vurub yandırmaqdır. Buyurun dostlar, yani düz meşənin ortasında beton qırıntıları zibilliklərlə doldurublar. Bura bax, meşə zolağı. Əsl ekoloji terror budur. Doğrudan bu ekoloji bir terrordur, ekoloji fəlakətdir. Bilərəkdən ekologiyanı məhv etməyə çalışırlar, buna başqa bir ad qoymaq mümkün deyil.